bu əraziler bizim bütövlüyünü bərpa edəndən sonra şübhəsiz öz tariximizə, mədəniyyətimizə, bizim için uydurulmuş bəzi deməli, yalancı konsepsiyalara yeniden bakmalıyız. Buna göre de Azərbaycan öz bu meseleleri yalnız belə şifahi şekilde demeyle yok, bununla bağlı ciddi adımlar atırmalıdır, bədii filmler çekilmelidir, belgesel filmler çekilmelidir, elə ermeni münaqişesiyle onların 100 il devam edilen irticasıyla, 200 il devam edilen irticasıyla bağlı çoxlu, bayağı mənim həmkarım Fazil Bey adını çekti, Yusuf Fazil Çəmənzəmili, bu cür yazıçılarımızın əsərləri əsasında çoxlu filmler çekmek olar. Ben bizim difa hərəkatı məşhurdur da, indi məşhurdur, əvvəl heç kim bilmirdi. Bu barədə təxminən 12 il əvvəl Mədəniyyət Nazirliyinə bir senari verdim. Difa hərəkatı çəkilsin bu film. Deyəsən, hiç orada başa düşmədilər. Ümumiyyətlə, difai nədir, fədai nədir və belə bir film kimə lazımdır. Biz Dünya Azərbaycanlıların Həmrəyliyi günü ərəfəsindəyik. Ayın 31-də Dünya Azərbaycanlıların Həmrəyliyi bayramı qeyd olunacaq. Dünya Azərbaycanlıların gücündən, imkanlarından yeni dövrdə daha yeni şəkildə istifadə olunmalıdır. Bizim qələbələrimizin mənası, yaşadığımız bu ilin bütün deməli, rəngləri, bütün qururlu və uğurlu cəhətləri onlara çatdırılmalıdır. Hansı yolundan bunu yəqin ki, araşdırmaq və daha dəqiq müəyyənləşdirmək lazımdır. Onlar Azərbaycanla təbii ki, qürur duyurlar, bu hissi artırmalıdırlar.